Media və qeyri-hökumət təşkilatları rəhbərləri, blogerlər, ictimai fəalların işğaldan azad olunmuş Ağdam şəhərinə səfəri təşkil edilib. Prezidentin köməkçisi Hikmət Hacıyevin rəhbərliyi etdiyi heyətdə ölkədəki bütün televiziya, agentlik, əksər sayt və qəzet rəhbərləri, həmçinin çox sayda blogger və sosial media fəalı təmsil olunur. Qeyri-dəki səfər ölkə başçısının tapşırığına əsasən təşkil olunub. Səfər çərçivəsində nümayəndələr əvvəlcə Ağdamın Qərvət kəndi ərazisində olublar. Onlar Mina Təmizləmə Agentliyinin əməkdaşları tərəfindən həyata keçirilən mina təmizləmə əməliyyatlarını müşahidə ediblər. Bu ərazi, deməli, Bərdə Ağdam dəmir yolu xəttidir və uzunluğu 25 kilometr, eni isə 40 metrdir. Agentlik tərəfindən artıq bir aydan artıq bir vaxt ərzində ərazidə mina təmizləmə əməliyyatlarına start verilmiş. Bu günə kimi 2 kilometrə yaxın ərazi, ümumi götürsək 37.400 kvadrat metr ərazi yoxlanılmışdır. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 35 ədəd tank əleyhinə mina, 41 ədəd piyada əleyhinə mina və 2 ədəd patlamamış hərbi sursat aşkar edilərək götürülmüşdür. Ağdam şəhərində Ermənistanın törətdiyi müharibə cinayətlərinin nəticələri ilə tanış olan media və QHT rəhbərləri işğal zamanı erməni vandallarını dağıtdıqları Uzundərə Şəhidlər Xiyabanını da ziyarət ediblər. Qeyd olunub ki, ermənilər işğal etdikləri digər rayonlarda olduğu kimi Ağdamda da Azərbaycanın tarixi mədəni irsinə qarşı görünməmiş vandalizm həyata keçiriblər. Rayondakı abidələr, mədəniyyət ocaqları, məscidlər, qəbristanlıqlar dağıdılıb və təhqir edilib. Ağdam şəhərinin giriş hissəsindəyik. Hansı ki, Ağdamlılar bu əraziləri olduqca yaxşı tanıyırlar. Uzundərə deyilən ərazidir bu ərazi. Hal-hazırda indi operatorumuz Rahil Əmin ərazinin giriş hissəsini sizə kadrlardan da göstərir. Digər hissədə isə bu hissəni nəzərdə tuturam. Düzdür, mənfur düşmənin işğalı vaxtı indi əsər əlamət qalmayıb bu ərazidə. Şəhidlər xiyabanı olub. Böyük bir ərazi burada və şəhidlərimiz dəfn olunub. Davet dövründə burada hərbi bazaları var idi. Şükür, bu günümüzə min şükür. Hər şey gözəldir. Bütün Azərbaycan qaziləri də sevinir xalqımız kimi. Nümayəndə heyəti daha sonra Qarabağ xanlarının abidələr kompleksinə, Ağdamın Qarabağ futbol klubunun imarət stadionuna baş çəkiblər. Bu ərazi isə Ağdamın məşhur İmarət stadionu deyilən yerdir. İmarət stadionu bir vaxtlar oyunların keçirildiyi bir məkan olub. Digər hissədə isə oturacaqlar olub, hansı ki, orada azərkeşlər əyləşiblər. Digər hissədə isə hansı ki, biz bu kadrlardan da sizə nümayiş etdirəcəyik. Bu ərazi nəzərdə tutulur və 17-ci əsrə söykənir tarixi. Xurşudbanu Natəvanın evi və ailə məzarlığı olub bu ərazilərdə. Düzdür, mənfur düşmən bu ərazilərdə də daşıdır. Daş üstünə qoymuyub. Amma bugün bu torpaqlar işğaldan azaddır. Artıq Azərbaycan əsgəri bu ərazilərin keşiyində dayanır və tezliklə biz hamılıqla Ağdama bu torpaqlara qayıdacağıq. Onlar bu torpaqlarda daimi yaşamaq və bu dağıntılar isə onu göstərir ki, Azərbaycan əhalisini ümumiyyətlə buradan əbədi uzaqlaşdırmaq və izini silmək məqsədi güdürlər. Çünki bütün bizim mədəni abidələrimiz hamısı dağılıb. Söz adam olsam da mən bugün burada fikirlərimi ifadə edə bilmirəm. Çox böyük qürurdur, çox böyük sevincdir. Niskilin bitdiyi bir andı bugün bura gəlmək. Amma həm də buranı bugün belə görmək. Nələr xatırlayırsınız? Nələr xatırlamıram, mən hər şeyi xatırlayıram. Çünki mən çox balaca uşaq deyildim, mənim 14-15 yaşım vardı. Bilirsiniz, bu ətrafda yaşayanların hamısının xatirələri, xüsusilə xoş xatirələri imarətlə bağlıdır. Media nümayəndələri Ağdam Dram Teatrının yerləşdiyi əraziyə də baş çəkiblər.
Teatrın erməni vandalları tərəfindən dağıdılan binasının qalıqlarına baxıblar. Milli qəhrəman Allahverdi Bağırovun da məzarı ziyarət olunub. Media qurumlarının rəhbərləri, QHT nümayəndələri, ictimai fəalların Ağdama səfəri çərçivəsində növbəti dayanacaq nöqtəsi Ağdamda bu ərazi oldu. Hal-hazırda siz də müşahidə edirsiniz. İnsanlar bu ərazidə əsas olaraq Azərbaycan milli qəhrəmanı Allahverdi Bağırovun məzarı önünə gəlirlər, onu yad edirlər. Onu da xatırladaq, Şeyx Allahverdi Bağırov 1992-ci ildə Qarabağ döyüşlərində 46 yaşında şəhid olub. Media nümayəndələri Ağdamda yeganə tikili olan Cümə məscidini də ziyarət edərək dualar oxuyublar. Bildirilib ki, Ağdam Cümə məscidi 1868-1870-ci illərdə memar Kərbəlayı Səfixan Qarabağı tərəfindən tikilib. Bu məscid Qarabağ Məscid Memarlığı Məktəbinə aiddir.